Oktyabr ayından başlayaraq çıxarışı olmayan fərd evlərə və torpaq sahələrinə kommunikasiya xəttlərinin çəkilməsi qadağan olunub. Yeni qərara əsasən ev yaxud qeyri-yaşayış obyektinə hər hansı bir kommunikasiya xəttinin çəkilməsi üçün həmin ərazidə məntəqənin ünvanı olmalıdır. Bu qərar əmlak bazarına necə təsir edəcək? Sujet izləyək. Əmlak bazarında çıxarışlı evlərin qiymətinin artacağı gözlənilir. Əmlak məsələləri üzrə ekspert Ramil Qasımzadə deyir ki, fərdi evlərin böyük əksəriyyətində çıxarışın olmaması həmin ərazilərə ünvanların verilməsində problem yaradır. Nazirlər Kabinetinin ötən ay qüvvəyə minən yeni qərarı çıxarışsız torpaqlara və tikilməkdə olan fərdi evlərə tələbatın azalmasına gətirib çıxaracaq. Təxminən əvvəllər 40-50 minə başa gətirilən bir bina fərdi yaşayış evini İndi təxminən bəlkə də 2 qat baha, təxminən 100-120 minə başa gətirmək mümkün olacaq. Bunun da əsas təsir göstərən faktor həmin yerin, torpaq sahəsinin, mülkiyyətinin əldə elinməsi ilə bağlıdır və digər yəni, həm sənədləşmə işləri, həm yəni, gələcəkdə orada yəni, icazələrin alınması, kommunal təchizatı, bunlar hamısı buna təsir göstərən amildir. Yeni qərərə əsasən çıxarışı olmayan fərdi evlərə və torpaq sahələrinə kommunikasiya xətlərinin çəkilməsi mümkün olmayacaq. Hər hansı bir vətəndaş, hər hansı bir evi fərdi yaşayış evini tikmədən ölsə, ilk növbədə o torpağın mülkiyyət sənədini əldə etməlidir. Mülkiyyət sənədini əldə etdikdən sonra Şəhər Salma Arxitektura Komitəsinə müraciət etməli və sənədləri təqdim etməlidir eskiz layihəsi ilə birgə. Yalnız orada müsbət qərar aldıqdan sonra rayon icra hakimiyyətlərinə bu barədə məlumat verməli və bundan sonra inşaatı həyata keçirməlidir. Yəni bu prosedurlar keçmədən vətəndaş hər hansı bir evi və yaxud qeyri-yaşayış binasını tikə bilməyəcək. Ekspert qeyd edir ki, artıq bələdiyyələr tərəfindən kommunal xətlərin çəkilməsi üçün hər hansı sənədin verilməsi də mümkün olmayacaq. Tikintiyə icazə əsas sənəd hesab olunacaq. Əhməd Məmmədov, Mirəsul Cəfərov, ATV Xəbər.